həftə yolumuzu Bakı Zooloji Muzeyindən saldıq. Əminəm ki, mənim kimi sizin də bir çoxunuzun Bakıda belə bir muzeyin fəaliyyət göstərməsindən indiyə dək xəbəriniz olmayıb. Məlumat üçün deyək ki, Azərbaycanın zəngin təbiəti, yerli və xarici ölkə alimləri tərəfindən biomüxtəlifliyin öyrənilməsi, qorunub saxlanılması və təbliği məqsədi ilə 1971-ci ildə Zoologiya İnstitutunda Zooloji Muzeyi yaradılıb. Zooloji Muzeyin Zooloji Fondu Ekspozisiya Fondundan və Kolleksiya Fondundan ibarətdir. Muzeyin ekspozisiya fondunda Azərbaycanın və dünyanın heyvanlar aləminə müqavva, skelet, təpmə, yaş preparatdan ibarət və kolleksiya şəklində hazırlanmış 1703 eksponat sərgilənir. Onların 314 ədədi son 10 ildə muzeyin ekspozisiya fonduna daxil edilib. Bu hissədə gördüyünüz Azərbaycanın qırmızı kitabına düşən cüt dırnaqlar dəstəsinin nümayəndəsi ceyranlardır. Ceyranlar ot yiyən nəcib heyvanlardır. Ümumiyyətlə, muzeydə bir çox Azərbaycan faunasına aid olan heyvanlarımız mövcuddur. Bunlardan biri də cüt dırnaqlar dəstəsinin nümayəndəsi nəcib maraldır. Nəcib maralların da ən maraqlı görüntüsünün xüsusiyyəti onların buynuzlarının ağac kimi budaqlanmasıdır. Muzeydəki ən maraqlı və nadir eksponatlardan biri hesab edilən fil müqəvvasıdır. Bu eksponatın maraqlı tarixçəsi var. Qəribə görüntüsünə diqqət çəkən fil 1980-ci illərdə Hindistandan Qubaya gətirilir. Qubadaykən sirk nömrəsi göstərən bu fil çox təəssüf ki, tələf olur. Tələf olduqdan sonra bu muzeydə artıq 40 ilə yaxındır ki, müqavvə kimi saxlanılır. Muzeyin ikinci mərtəbəsində müxtəlif siniflərə aid olan 257 onurğalı heyvan ekspozisiyası nümayiş olunur. Hazırda ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə ən nadir quş eksponatları saxlanılır. Onlardan biri də flamingolardır. Hansı ki, bu flamingolar tək ayaqda durmağı bacarırlar. Buradakı maraqlı eksponatlardan biri kərkəsdir. Kərkəs dünyanın nadir canlılarından hesab olunur. Çünki bu quş təbiətin sanitarı hesab edilir. O təbiətdə canlı yox, ölmüş heyvanları yeyərək təbii şəkildə bakteriya və infeksiya yayılmasının qarşısını alır. Kərkəslər qırmızı kitaba daxil edilmiş, oturaq həyat sevən leşçil heyvanlardır. Həmçinin Zooloji Muzeyin ikinci mərtəbəsində 116 quş növü vardır. Bunlardan bataqlı quşları, su quşları, köçəri quşlar vardır. Bunların içərisində nadir quşlardan flamingolar, qutanlar da mövcuddur. Bu il muzeyin yaradılmasından 50 il ötür. Zooloji Muzeyin kolleksiyası zəngin olsa da, yerləşdiyi məkan o qədər də ürəkaçan deyil. Amma istənilən halda buranı görməyə dəyər.